ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. Az da olsa yani yarım saat de olsa bir saat de olsa faydalı ilmine vaxt ayırıp meşgul olmak lazım. Faydalı ilmine vaxt ayırıp meşgul olmak lazım. Yani belə deyək də gündəlik elm, elhamdülillah bizdə belə ki, yəni şərait yoxdur gündəlik elm tələbələri olsun, gündəlik dərslərdə iştirak edəyəm. Bizdə şərait yoxdur. Allah subhanahu taala istəyir ki, Allah subhanahu taala asanlaşdırsın, bu şərait bizdə olsun. Yəni məsələn, digər ölkələrdə var ki, onlar yəni alimlərin, elm tələbələrinin dizlərinin dibində hər gecə və gündüz otura bilirlər. Yəni bizdə olan da elhamdülillah biz şükür edirik və Allah subhanahu taala istəyir ki, artırsın, bundan daha da artırsın və gündəlik dərslər keçməyə müvəffəq olsun. Amma elhamla yani ne diye kardeşlerle elabi saklama olur. Elhamla numaralar var diye Allah'ın var. Ve gündeli insan özel bir program ayırır, insan özel bir program ayırır. Misal olsun, elhamla saatler var, hemen saatte kesilmiş silsile dersler var. Misal olsun, ikhlas.com ve Kur'an sünnetine yani kardeşlerin silsile çeşitli dersler var. Yani hansı ki orada, misal olsun, fikir babını açırsan, fikr babında ya sənin dəst namazına aid, namazına aid, orucuna aid, həccə gedirsən, həccə aid, yəni ümrəyə gedirsən, ümrəyə aid onun dərslər var. Yəni sənə lazım olan dərslər var. Və yaxud da yəni səni axirətə yönləndirən, axirətə aparacaq, yəni axirətə rəğbətləndirəcək və hamımızın günümüzdə dedi imanımızı artırmağa ehtiyacımız var. Dərslər var. Gündəlik vaxt ayırıb, gündəlik vaxt ayırıb həmin dərslərə qulaq asmaq. Orada başa düşülməyən bir şeydə mütləq ya imkan varsa həmin dərsi keçən elm tələbəsindən soruşmaq və yaxud da yəni sənə yaxın olan əlin çatdığı elm tələbəsindən həmin müşkil qalan məsələni soruşmaq lazım. Yəni mütləq gündəlik misal üçün yarım saat dərslər ən uzağı belə deyim 1 saat çəkir də. Gündəlik misal üçün 40 hədisin şərhini qoydun, götürdün qardaşların həmin dərslərinə 40 hədisin şərhini qoydun qulaq asma. Yani, misal üçün, o, hər gün 40 gündən sonra yani sən özündə nə qədər yani Allahın üzrə sənin üçün nə qədər faydalı olduğunu görəcəksən. Bəlkə yani, birinci, ikinci gün sən elə də hiss eləmirsən, lakin gün keçdikcə diqqətli olduqca sən həmin yani həmin dərsin faydasını görəcəksən və özündə dəyişikliklər də hiss edəcəksən Allahın. Yəni elm insanı təsir edir, elm insanı dəyişdirir Allahın. Yəni mütləq yarım saat, yəni ən aşağısı yarım saat, bir saat vaxt ayırıb nə deyir? Elm tələbələrinin dərslərinə qulaq asmaq. Mövzə şəkildə, o şəkildə olan dərslərə qulaq asıb, bunlar öz yerində. Amma silsilə dərslər. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, mən səlləkə tariqən yəltəm sufihi ilmən, səhəlallahu ləhu bihi tariqən ilə cənnə. Yəni kim elmə gedən yolu tutub gedərsə, Allah ona cənnətə gedən yolu asanlaşdırar. Bu alimlər buyurur ki, Allah Rasulü sallallahu aleyhi ve sellem demədi ki, kim yəni elmə gedən yolun axırına çatarsa. Yəni o demədir, yolun axırına çatmaq şərtdir. Yəni elmə sən hamısını əldə edə bilməzsən. Yəni Allah Rasulundan sonra sallallahu alayhi və sallam bütün dini sinəsində deməyən bir kişi yoxdur. Allah Rasulundan başqa, Allah Rasulundan sonra sallallahu alayhi və sallam, Allah Rasulundan başqa bütün dini bilən, bütün dinin hamısını sinəsində deməyən bir kişi yoxdur. Allahın sinə. Hətta alimlər gətirirlər ki, misal üçün Ömər ibn-i Xəttab radiyallahu anh bilmədiyi hədislər var ki, hansı bildiyimiz hədislər, sahabilər nə deyir, xəbər verirlər onun haqqı. Yəni, əgər Ömər ibn-i Xəttab radiyallahu anh bilmirsə, ondan sonra bir bilən nə deyir, başqa heç kəsin sinəsində bütövlükdə yəni bunu cəm etmək mümkün deyil almalısın. Yəni, şərt deyil, yəni, sən mütləq yəni, nə deyir, elm tələbəsi olasan, alim olasan Allahın sinə. Bacarırsan olmağa nə yaxşı, yəni, bu daha üstündə Allahın bacarırsan olmağa nə yaxşı. Amma sən gündəlik proqram boyu özünü həm özünü qormuş olursan, necə ayədə buyurur Rəbbimiz, o ənfusukum və əhlikum nar. Özünüzü və ailənizi nə edin? Oddan qoruyun. Həm özü maarifləndirmiş olursan, həmin dərslərə qulaq asmalı. Oturdun, götürdün 40 hədisin şərhin, 40 gün qulaq asın. Bir dənə kitabı götür, əlavə ehtiyac yoxdur anlamasın. 40 gündən sonra götürdün üç əsasın şərhin. Qardaşlar ki, Fərman müəllimin dərsləri var, Adil müəllimin, Hüseyin müəllimin dərsləri var. Yəni, digər qardaşların alınacaq, hamısının dərsləri var alınacaq. Üç əsası götürdün, qoydun qarşıya, üç əsası bitirdin. Üç əsasdan sonra kitab tohidi götürdün qardaşların dərslərin. Bir tələbənin dərsinə qalxdın, baxdın, ikinci tələbənin dərsini qulaq asanmasın. Yəni, üç dəfə qulaq asın. Bir kitaba iki dəfə qulaq asın. Problem yoxdur. Xüsusən də tohid kitabını alınacaq. Bir neçə dəfə qulaq asın. Onun sənə faydası daha çox olacaq. Alimlər yəni bir kitabı bir kitabı 500-dən daha çox təkrarlayardılar. Alimlər bilən deyirlər ki, yəni Səhih Buxari deyir,
500 və yaxud neçə dəfə təkrarladım və deyir, hər dəfə təkrarladığınızda nədir, əlavə bir fayda əldə etdim. Hər dəfə təkrarladığınızda əlavə bir fayda əldə etdim. Yəni, kitab-ı tohuda bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə qulaq asılmasın tələbələrin dərsində. Hər dəfə qulaq asdığı görəsən ki, subhanə, təzə faydalar çıxır. Və hədislərin şərhləri var, hədislərin şərhləri, yəni qardaşların dərsləri var. Yəni, onlara qulaq asın. Hər gündəlik, bircə saat, bircə saat, həmin vaxt məğriblə iki arası da ola bilər. Ən yaxşı vaxt, bərəkətli vaxtlar sübh namazından sonra olan, yəni zikirlərdən sonra olan vaxtlar da ola bilər. Yəni, hansı ki, həmin vaxtda həm yatmamaq, yəni işə qədər belə də işin insanlar, qardaşlar var, işə gedirlər, işdən yorğun gəlirlər. Amma sübh namazından sonra insan gümrah olur. Sonra biraz insan özünü öyrəşdirsə yatmamağa Allahın. Yəni görəcək ki, yəni, gün elə bir ki, yəni, həmin gün ərzində gümrah olur Allahın. Və həmin vaxtda yəni, bir qısa bir dərsə qulaq asmaq silsilə dərs. O, yəni elm öyrənmə şəklində. Onun üçün nə qədər faydalı olacağını Allahın sizə yəni, qulaq asdığı dərslərə dərsləri dinlədikcə, onun üçün nə qədər faydalı olduğunu görəcək Allahın. Elə ki, yəni, elmə yönəlmək. Çünki Allah Rasulun hədisində dediyimiz kimi, kim elmə gedən yolu tutub gedərsə, Allah onu cənnətə gedən yolu asanlaşdırır. Yəni, necə? Yəni, cənnətə gedən yolu asanlaşdırır. Yəni, bu dünyada cənnətə aparan əməlləri etməyə onu asanlaşdırır. Və qiyamətdə də sırat-ı müstəqimdə onu hidayət edər. Yəni, sıratdan keçməyə onu edər, onu asanlaşdırır.